Salam aleyküm, dəyərli izləyicilərimiz. Yeni satışa çıxarılmış çox gözəl, möhtəşəm bir villa təqdimatımız olacaq. Villamız Qəbələ şəhərinin ən elitli küçələrindən biri olan Polad Həşimov küçəsində yerləşir. Qəbələnin əyləncə mərkəzinin 1,5 kilometrliyində. Villamızın ümumi təqdimatı nədir? Sonra içərisində daxil olaq. İlk öncə bizi girişdə belə bir istilik sistemi olan həm də filtrli hovuz qarşılayır 8 metrənin 3,6 metri olan. Qapıdan girişdə sol tərəfdə mini belə bir söhbətgahımız. Villamızın sağ tərəfində manqal sistemi üçün belə bir yerimiz, həm də hamam otağı və sanuzi. Dəyərli izləyicilərimiz, villamız müasir tipdə tikilmiş villadır. Mərtəbə arası monolitdir. İçərisi tam əşyalıdır. İçərisində isti döşəmə kirmə qranitdir. Qeyd etdiyim kimi tam əşyalıdır və tam əşyalı da satılacaq. Villamızın içərisinin təqdimatını edək. Dəyərli izləyicilərimiz, ilk öncə bizi girişdə belə bir televiziyaya baxmaq üçün divan kreslomuz qarşılayır. Sağ tərəfimizdə studiya mətbəximiz və belə bir gözəl İşlənmə stol stulumuz. Dəyərli izləyicilərimiz, evin içərisinin ümumi məlumatını verim sizə. 4 yataq otağı, studiya mətbəx, zal və 3 sanuzeldən ibarətdir. Hamam otağı ilə birgə. Birinci mərtəbədə olan ilk öncə yataq otağını sizə təqdim edək. Qeyd edim ki, bu yataq otağından birbaşa hovuza çıxışı var. Birinci mərtəbədə olan ümumi sanuzel hamam otağı. Dəyərli izləyicilərim, videoda diqqətlə mebellərə baxarsınız. Çox gözəl, zövqlü mebellərdir. Və ikinci mərtəbəmizin təqdimatını edək. İkinci mərtəbədə də, dəyərli izləyicilərim, birinci ümumi hamam otağı sanuzel. Və ikinci yataq otağımız. Qeyd edim ki, 4 yataq otağın hər biri mənzərəyə baxır. Dağ mənzərəsi, Qafqaz sıra dağları. Bu üçüncü yataq otağımız uşaq yataq otağıdır. Və dördüncü, sonuncu yataq otağımız içərisində sanuzel hamam ilə bir. Dəyərli izləyicilərimiz, qeyd edim ki, villamız, əvvəl də qeyd etdiyim ki, müasir tipdə tikilmiş bir villadır. Kirayə məqsədi üçün də, şəxsi yaşayış üçün də ideal bir variantdır. Ətraflı məlumat üçün səhifəmizdə nömrəmiz qeyd olunub, bizimlə əlaqə saxlaya bilərsiniz.